Xırdalan şəhərinin mərkəzindən sizə bir dənə gözəl mənzil çıxartmışıq satışa, dəyərli izləyicilərimiz. Ümumi sahəsi 64 kvadratdır. Tam əşyalı və əşyasız şəkildə satıla bilir. Qiymət razılaşma yolu ilandır, dəyərli müştərilərimiz. Zəng vurub hər iki halda öyrənə bilərsiniz qiyməti. Əla bir mənzildir. Xırdalan şəhərinin mərkəzində yerləşir. 16 mərtəbəli binanın orta mərtəbəsində yerləşir. Eyvanla çıxışı da var buradan, dəyərli izləyicilərimiz. Əla bir mənzildir. İpotekaya tam yararlıdır. Göstərirəm sizə sanitar qovşağın. Belə bir gözəl, geniş sanitar qovşağı var. Duş kabinində görürsüz. Giriş qapısıdır. Pirxoji mebel girişdə sağda yığılıb. Qonaq otağıdır. Baş tərəfində də mətbəxidir, dəyərli izləyicilərimiz. Gördüyünüz kimi burada da mətbəx hissəsidir. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Heydər Əliyev parkının düz qarşısındadır. Dəyərli müştərilərimiz, qiymət barəsində əlaqə nömrə var səhifədə. Mənimlə əlaqə saxlaya bilərsiniz. Əşyalı və əşyasız razılaşmaq yolu ilə satılır bu mənzil. Dəyərli izləyicilərimiz, səhifədə əlaqə nömrəsi var. Keçid eləyib mənimlə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun, hələlik.